Neçə döngə, neçə küçə keçmişik. Neçə bulud göz yaşını içmişik. Bir-birimizi biz xəbərsiz seçmişik. İlahidən xoş hörülmüş naxışdır. Çətrini aç, islanıram, yağışdır. Nəyə lazım kül edirsən közümü? Yollara sərmişəm iki gözümü. Görənmirəm siyah teldə izimi, yanağında zülfün məndən danışdı. Çətrini aç, islanıram, yağışdır. Batırır gözündən axan sel məni. Qorxudur köksündən əsən yel məni. Qınıyır hər oba, doğma el məni. Küsülülər bircə-bircə barışdı. Çətrini aç, islanıram, yağışdır. Getməyir rəhdən vüsal qoxusu. Sənə laylay deyir hicran yuxusu. İslanmışın yağışdan nə qorxusu? Ayaq saxla. Qəm sevincə qarışdı. Aşma çətri. Yağış həmən yağışdır.